Niye şu aleminde olan dostlarınızı bilmiyorsunuz ki? Bu sizin dostunuzdur, bu sizin düşmanınız. Bu sualla 5'te 5'in aparıcısı Zaur Kemal konağı Manaf Ağayev'e müraciət edib. Manaf aparıcının sualına cevap verirken dost saydığı həmkarlarının tezliklə ona etdiyi xəyanətdən danışıb. Siz söz əmiblər də Zaur. Mən nə bilim? Məndə bir xüsusiyyət var ki, hamını tez qəbul edirəm, tez ürəyimə salıram, tez inanıram. 5 gün, 3 gün dost olduğumu deyirəm. Birdən qalxaq bizə evə gətirərəm. Sonra da deyirəm, ayə mənim başıma daş. Hamıya çox inanıram. Bu yaxınlarda elə bir şey eşitmişəm ki, elə bir sənət yoldaşım mənə qarşı elə bir addım atıb ki, deyirəm ilahi, dünyanın axırıdır. Bir gün onu gürcə ilan kimi çalacağam. Cavabsız qoymayacağam. Doğrudan dünyanın axırı gəlir. Üzümə də gülür, deyir, sən mənim qardaşımsan. Amma o bilmir ki, mən hər şeyi bilirəm. Sən dalda nə işləyirsən, hər şeyi çatdırırlar.